Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Bir-birindən fərqli, bir-birindən müxtəlif və bir-birinə bənzəməyən suallarla yenə qarşımızdayıq. Necəsiz? Nə var, nə yox? Yaxşısızmı? Başlayaq onda. Bax, sualımız belədir. Qısa konkret keçək suala. Çünki bizim bir məqsədimiz, bir missiyamız var. Ancaq bizə də deyirlər ki, qardaş, bu suallar ha vaxt tükənəcək və ya hardan eşəliyib bu sualları çıxardırsan. Nəysə, qısa konkret. Uşaq balaca olanda bizləri, yəni valideynli böyüklərini yatmağa qoymur. Bəs böyüyəndə nəyə qoymur? Bax, bunun cavabını əgər biraz fikirləşmək gücü varsa, tapın görək nədir. Amma biz yenə düşəcəyik şəhərin canına. Görək, bizim qarşımıza çıxan insanlar və bizdən qaçmayan insanlar, bizə yaxınlaşan insanlar nə cavab verəcək? Uşaq balaca olanda bizi yatmağa qoymur, bəs böyüyəndə. Hər vaxtınız xeyirli olsun. Necəsiz? Nə var, nə yox? Nə var, nə yox? Allah sağlıq eləsin. Axsaqqal, siz də gəlin. Yox, siz də gəlin, zəhmət olmasa. Bax, siz də gün keçmiş belə adamlarsınız da. Sonra iki nömrə müəllimdən soruşacağım. Bax, belə bir sualımız var. Uşaq deyir, balaca olanda böyüklərini, yəni valideynlərini yatmağa qoymur. Bəs böyüyəndə? Böyüyəndə uşaqlardan söhbət gedir, yoxsa... Uşaqlardan. Uşaq balaca olanda böyüklərini yatmağa qoymur. Bəs böyüyəndə? Sualı başa düşmədim, çünki uşaqlardan söhbət gedir. Uşaqlar balacaykən, yəni sizin övladlarınız balacaykən sizi yatmağa qoymuyor. Xoşdur. Yatmağa qoymuyor. Xoşdur. Bu bir gerçəkdir. Bəs böyüyəndə nəyə qoymur? Böyüyəndə... Nəyə imkan vermir? Məndə iki dənə qızım var, mən onlardan razıyam. Ona görə sizin sualınızı başa düşə bilmirəm. Onlar məni narahat eləmirlər. Eləmirlər narahat? Heç, heç. Amma atalar sözü var, ha? Bəlkə buna cavab verəsiniz? Hansı? Yəni, mən özümdən danışa bilərəm. Deyirəm, mənim iki dənə uşağım var, nəvəm də var. Onlar məni narahat eləmirlər. Bax, indi nəvədən götürək. Nəvədən, ha, bəli. Nəvə babanı balaca olanda yatmağa qoymur. Çox yaxşı. Bu ləzzət eləyir. Ləzzət eləyir. Bəs böyüyəndə nəyə qoymur? O indi məndə balacadır, mən necə bilim? Sən sol deyirsən. Amma deyirsiniz ki, mən iki dənə övlad böyütmüşəm, düzdür, yatmağa qoymayıb, amma böyüyəndə heç bir şeyin narahatçılığı yoxdur. Sağ olun. Görək bu sualın cavabını tapa biləcəyəm yoxsa yox. Sağ olun. Gəlirsən, əziyyət çəkən qardaşım. Gəl. Salam əleyküm, müəllim. Sizi narahat eləyəcək, bağışlayın. Xoşdur sizə. Çox sağ olun. Allah köməyiniz olsun. Valla o qədər yaş getirmiş insanlar var ki, bizə deyirlər ki, əşimənliyi dövür filan feşməkən. Amma bax, belə bir sualımız var sizə. Adınızı öyrənmək olar? Arif Talim. Arif müəllim, bax.
Deyir, uşaq deyir, balaca olanda böyüklərini, yəni valideynlərini yatmağa qoymur. Bəs böyüyəndə? Haa, böyüyəndə ondan da çətindir. Nədir, nəyə qoymur onda? Nəyə imkan vermir? Onda yaşamağa, ondan sonra onun problemləri artır. Ondan sonra ona lazımdır daha çox qayğı göstərmək, oxutmaq, onu gələcəkdə həyata anlatmaq, başa salmaq, ona yaşayış şəraiti yaratmaq ki, o vəziyyətə kimi ki, o özüncə dərk eləsin. Dərk eləyəndən sonra... Nəyə dərk eləsin? Özü özün dərk eləsin ki, o da bir insan kişidir, ya övlad sahibidir, ya nədir? Neçə övladınız olub? Üç övladım var. Üç övladınız var. Artıq o uşaqlıq çağını keçiblər. Bəli. Həqiqətən də sizi yatmağa qoymurlar. Hə, mən bu saatda narahat edirlər, çox narahat edirlər. Onda indi nəyə qoymurlar sizi? İndi mənim rahatlığım yoxdur ki, onlar tam həyata atılır. Balaca olanda yatmağa qoymurlar, bəs indi? İndi də mənim rahatlığım əlimdən alıblar. Mən gecə gündüz onlar haqqında fikirləşməliyəm ki, bunları necə eləyim? İndi biri yetişib gəlib evlənmək vaxtıdır, onu necə... Necə yaşınız var? Mənim 53 yaşım var. 53 yaşınız var. 53 yaşda yeməyə qoymurlar, yatmağa balacalıqda oldu. Yeməyə qoymurlar, i̇ndi... nəfəs almağa qoymurlar, yoxsa yaşamağa qoymurlar? Yox, indi rahatlığa qoymurlar. İndi rahatlıq yoxdur. Yemək də olar, az olar, çox olar. Ondan sonra az çox da yatarsan. İndi isə gecə gündüz beyin işləyir. Rahatlıq vermir. Rahatlıq yoxdur. Ona görə yoxdur ki, bunlar uca tam həyata atılmalıdır, vaxtıdır. Uca gecikdin də getdi uca. Onlar vaxtında ki, həyata davam eləmədi, uca getdi. At olaraq çətini çəkirsin. Çox, çox, çox çətini çəkirəm. İndi bu saat eləsi var ki, sözə baxmır, anlamaq istəmir. Deyir, mən özüm sərbəst yaşayacaq. Ancaq görürsən ki, onu... At olaraq nə deyirsiniz ona? Onu deyirəm, sərbəst sən yaşaya bilməzsən, təhlükə gözləyir səni. Həyatda bu təbiətdə olduğu kimi, onun çox var, yırtıcılar var, ondan insanlara... Uşaqlar yırtıcıdır. Yox, o uşaqları... Ümumiyyətlə. Həyatda onları məhv edirlər, onlar gedər başqa istiqamətə. İstiqamətin dəyişər, gedər, ondan sonra onu qaytarıb bu gözəl həyata, gözəl insanlığa onu çatdırmaq olmaz. Deməli, balaca olanda sizi yatmağa qoymayıblar, qoymayıblar, indi də artıq narahatçılıqsız. İndi problemləri artıbdır, indi məsələn. Çox narahatım, çox, çox. Bütün atalar mənim kimi olsa, yəni, yaxşı olar həyatda düşüncə. Allah köməyiniz olsun. Bax, bu müsahibədən sonra bəlkə də izləyərlər sizi, bəlkə də biraz rahatlıq verərlər sizə. Hə? Məsləhət onların özünü... Ümid eləyirsiniz heç olmasa. Yox, yani ümid olur. Var heç olmasa. Yox, ümidliyəm. Vəssalam da. Vəssalam. Vəssalam. Sağ olun. O saatdır qaçırlar. Salam mələküm. Necəsiniz? Sizliyidir? Nə tərsiz, nə var, nə yox? Axsaqqa onda sizliyidir. Yox, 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 gəlmişdən. Yox, bir bax, bax, gör nə deyirəm. Hələ bir bax. Hala, yox, yox, yox. Yox, Axsaqqa, sənliyidir, özüm ölüm. Nə işə yarayardır, necə mən başım çıxıyım. Sizliy nədir bəs? Nərddir? Hə? Oyuncaq var. Hər vaxtınız xeyirli olsun. Sizi 2 dəqiqə narahat edəcəyim. Olar mı? Çox sağ olun. Hər kəsə, yəni soruşmadan, sual vermədən əvvəl onun rızasını alırıq biz. Razılığını alırıq yəni. Kimsə problem olmasın. Sual çox, bax, sələ sizin özünüzə aiddir, valideynlərə aiddir. Uşaq deyir, balaca olanda böyüklərini yatmağa qoymur. Bəs böyüyəndə? Məlum olar. Onda da adamın narahatçılığı çox olur da. Bir var uşaqda, uşaq vaxtı elə də çox... Onun gələcəyini fikirləşirsən. Siz uşaq balaca olanda həqiqətən də bir ana kimi yatmamısınız. Yəni yuxunuza haram qatmısınız. Bəs indi nəyə haram qatırsınız? İndi də yuxuma haram qatıram demək olar ki, onların gələcəyini fikirləşirəm. Amma indi böyüyüblər. Bəli, böyüyü də var, balacası da var. İndi nəyə imkan vermirlər valideyn olaraq? İndi də maddi cəhətdən imkan vermirlər, geyim, gecim. Onu bir kəlmə ilə ifadə edə bilərsiniz? Məlum, valla. Bir kəlmə ilə? Hə.
Onda bakarsınız. Ben axırda cevabımı diyeceğim. Yaxşı mı? Sağ olun. Necəsiz ata? Sizin baladır. Allah saxlasın. Xeyir işin görəsiz. Bizdə hər şey səmimi və lorudur. Sındıra-sındıra oynayasız o igidin toyunda. İnşallah. Adınız nədir? Əsgər, Əsgər müəllim. Əsgər müəllim. Uşaq balaca olanda valideynini yatmağa qoymur. Bəs böyüyəndə? Böyüyəndə narahat eləyir. Narahat eləyir yan. Böyük uşağınız var? Böyücü 2-ci də 4-cü sinifdə oxuyur. Sizcə, amma siz də olmuşsunuz da, uşaq olmuşsunuz, övlad olmuşsunuz. Olmuşam, bəli. Bu təcrübələrdə görmüşsünüz həyatda. Bəli. İstər yaxında, istər evdə. Aha. Uşaq balaca onda yatmağa qoymur, bəs böyüyəndə nəyə qoymur, nəyə imkan vermir valideynini? Biraz çətinlik çəkirəm, cavab verirəm. Genə deyirəm, narahat eləyir də, narahat eləyir. Narahat eləyir, amma bizə bir kəlmə lazımdır sadəcə. Əgər tapmasaz, verilişin axırında mən özüm deyəcəyəm. Yo, tapsaz. Onda mən sizə təcrübəli bir ata deyərəm. Göz olandı. Borcumuzdur, qayğısına qalaq. Bunu deyə bilərəm. Borcumuzdur, təbii ki, vəzifəmizdir. Əgər onu dünyaya gətirmişiksə, biz onu artıq məsuliyyət daşıyırıq. Axırıncı dəfəsə bunun qayğısına qalmalıyıq. Ay sağ. Amma böyüyəndə nəyə qoymur bizi, imkan vermir? Rahat yaşamağa, belə deyib, ha? Xoş günlər görəsiz ailənizlə inşallah. Necəsiz? Aqsaqqal, siz qara saqqalsınız. Aqsaqqaldan soruşacağım. Adınız nədir? Qıvami. Qıvami? Bəli. Ay maşallah. Qıvami... Tək tək adlı. Dayı deyim. Dayı da deyə bilərsən. Dayı, yəni, hörmət mənasında. Dayı deyim. Dayı deyim. Ən yaxşısı dayıdır. Niyə? Çünki o bəydir, müəllimdir filan, o biraz rəsmi idarələrdə zatda deyirlər ki, ürəyinə toxunmasın da. Mənimlə bəy xoşuma gəlir, sözün açıq, nə də müəllim xoşuma gəlir. Onda dayı deyir. Dayı deyir. Qıvami dayı. Hamısına yaxşı, qıvami dayı. Bəli. Bax, uşaq balaca olanda böyüklərini, yəni qıvami dayını yatmağa qoymayıb. Valideynlərini. Ay, sağ ol. Başa düşün. İndi böyüyəndə bəs nəyə qoymur? Böyüyəndə də elə... Elə başı yenə yatmağa qoymur da. Niyə? Dincəlməyə qoymur. Dincəlməyə qoymur. Gəlirsə, şəxsən mənim özüm məsəl üçün yatmağa imkanım yoxdur. Elə oğlum, oğlum böyüyü mənə yenə əzəbə-əzəbə salır. Yaxşı. Bəli. Biraz sadələşdirək. Sadələşdirək. Uşaq balaca olanda sizi yatmağa qoymayıb. Niyə? Ağlayıb, zırıldayıb, ay xəstə, oyanı xəstə. Yemək istəyib. Ay sağ ol. Bəs böyüyəndə də bunun səsi çıxmır, ağlamır. Yəni, suya su deyir, ətə ət deyir, çörəyə çörək deyir, ya da gedir özü açır, götürür, yiyir. Bəli. Bəs indi böyüyəndə nə üçün sizə imkan vermir? Böyüyəndə necə imkan vermir, nə mənadır? Balaca olanda yatmağa qoymadı, bəs böyüyəndə? Böyüyəndə imkan verdi, hər şey var, yeyir, içir. Bəs deyirsiniz, yəni narahatam, yuxum qaçır. Yox, o yeyir, içir də, o... Nə deyəm, bəli, bu sağlı bir... Böyüyəndə nəyə qoymur? Balaca olanda yatmağa qoymur, bəs böyüyəndə uşaq.
Döyüyəndə onda siz yersiniz, başa düşərik, gülərik. Onda axırda baxarsınız. Əlinizi bəstərəcəyik. Axırda baxarsınız, mən deyəcəyəm. Yaxşı, sağ olun. Hörmətli tamaşaçılar, bax, deyirsiniz ki, əşi bu səbuhi də valla bu qəliz sualları hardan çıxardır, bilmirəm. Amma bir şey bilirsiniz ki, bu verilişin axırında həqiqətən də gerçək bir cavab verilir. Tapılsa nə yaxşı, tapılmasa mən özüm verəcəm. Çünki sualı qoyan mənəm. Əsas qəhrəman da elə bizik. Operator qardaşımızla, Bəxtiyarla bax bu günəşin altında fırlağınır. Sağa, sola, uzun və ya geriyə. Nəysə, hələ ki ona yaxın bir cavab almışıq. Yəni cavab olaraq. Amma tam olaraq da ala bilməsəm, onu axırda mən özüm deyəcəm. Yenə xatırladım sizə sualı. Uşaq balaca olanda böyüklərini yatmağa qoymur. Bəs böyüyəndə sualım var. Hələ ki davam edir, gözləyin axırı. Sizinki də, bizimki də çox əziyyətli işdir valla. Düzdür? Məndən uzaq hələ. Nə şey uzaq? Yox, bax quraq, qulaq as. Televizor mənliyi də. Yox, televizor sənliyi də sənin mesajın lazımdır bizə, dayı. Yəni üstünü təmizləyim. Uşaq balaca olanda bizi yatmağa qoymur valideynlərini. Bəs böyüyəndə? Böyüyəndə böyük dərdi var da. Nəyə qoymur onda? Ya, mən bilmirəm. Onda yatmağa qoymurdu. İndi nəyə qoymur? İndi də zülm eləyir. Zülm eləyir. Zülm eləyirsə, zülm eləyir ki, qədiş dolanacaq pisliyə ona görə. Dolana bilmirsiniz. Uşağı yola verə bilmirsiniz. Balaca olanda nə isə aldada bilirdik. Qədiş mənlik də öyrə deyirəm sənə. Amma bir dənə bəlkə kəlmə o kəlmə yadıma düşər. Nə kəlmə? Hansı ki böyüyəndə nə isə qoymur. Böyüyəndə başqa dərdi olur, balacalığında başqa dərdi. Baba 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 o kişi. Allah sənə. Baba baba gəl ona intervyu götür. Yaxşı yaxşı. Allah köməyin olsun. Axsaqqa. Salam əleyküm. Necəsiniz? Aval nə yox, salam əleyküm. Hələ ki yaxşısınız. Müştəri var? Gördündə yatışmadı. Yox, bəy, sürücü üçün yaxşı olmaq. Bu işləmək lazımdır. İşləmək yox, yəni müştəri olsun ki yaxşı olasan. Kefin sazdır? Əlbəttə saz deməkdir. Ay, sağ, həmişə saz olsun. Bax, adınız nədir? Qərib. Qərib, qərib dayım. Uşaq balaca olanda böyüklərini, valideynlərini yatmağa qoymur. Qaq, bəs böyüyəndə? Laf qəşək qoyur. Onu başı götürüb getmişsən onda deyəsən. Onun səsi elə malahətlidir, bəs elə. İnsan üçün o yatır. Həmçinin yatırsan. Qulaq as. Bəli. Bu ümumidir. Ümumidir. Bəli. Yəni məcazi mənada belədir ki, həqiqətən də uşaq balaca olanda valideynlərini yatmağa qoymur. Qoyur, onun da öz qrafiki var da, öz yataraq şey var, mənzunu da. Bir saat yatır, sonra durur. Uşağın elə bir anı var ki, orada qrafik zat girmir. Varədir, ac olmasın. Uşağı tox yedir, yatacaq. Yaxşı, deyək ki, sizi yatmağa qoydu. Bəli. Bəs böyüyəndə nəyə qoymur? Böyüyəndə insan zülməsin. O beş parmağın beşində bir deyir ki, bir sürü nəyə olur. Qoymur? Valla öyle sual verdim, ben kaldım ona. İndi kişi sen cevap ver, garip dayı. Qoyur, niyə qoymur? Ha. Şuluk olmasın da. Onda neye koymur valideynini? Koymur, dincelmeye koymur. Dincelmeye? Böyle. Sizde her şey, her şey tersine gelir. Niye? Balaca olanda yatmağa koyurdu, böyüyende yatmağa koymur. Elbette böyüyende koymur da yatmağa. İşi düşür milise, işi düşür ora, işi düşür davaya. Garip dayı, bunun bir tane cevabı var. Ben. Akırda bakarsan diyeceğim inşallah. Sağ ol. İnşallah. Yorulmayasın.
Ama kaçmayın ha. Kaçmayın. Bir dakika. Ana, bak size ciddi bir sual veririm. Xahiş edin. Bu zarafat değil. Həqiqətən də zarafat deyil ki, kimisə şəxsiyyətinə toxunaq filan fəşməkən. Allah saxlasın. İlk öncə belə deyirəm. Çox sağ olun. Bax, uşaq balaca olanda valideynlərini yatmağa qoymur. Bəs böyüyəndə? Böyüyəndə də küçələrdə olan adam nigaran qalır. Ya necə cavab elə bir şey. Onda nə olursunuz? Heç nə adam dərd qubar olur. Nə olacaq? Dərd qubar olur? Hə, yox, bəs nə olacaq? Onda sizə nə çətin gəldi? Bax, uşaq böyüyəndə nəyə imkan vermir onda? Uşaq da yetkinin yaşına kimi, 20 yaşına kimi gəri onu qoruyub bək saxlayasın. Ay, sağ ol. Ata-anan borcudur. Aha. Əskərlik yeyib gəlsin, ailə saxlayıq yonçuq. Bir il yola verməliyik onu ailə. Sür, başqa şey nə, heçin. Balacalıqda sizi yatmağa qoymadı. O borcudur, bəs, borcumuzdur. Ay, sağ ol. Yatmağa qoymadı, bəs böyüyəndə? Susursuz. Böyüyəndə də nə bunu? Cavab yoxdur. Bağışlayın, belə qəflətən gəldik. Nə tərsiz, nə var, nə yox? Yaxşı olasınız inşallah. Belə bir sualımız var, bu həyatı bir sualdır. Əslində sualımızda nəsə bir qıcıqlandırıcı və siyasi bir şey yoxdur. Adınız nədir? Tahir. Adınız nədir? Soruşdunuz ki, biz vermək istəyirik. Yox, bax, biz gəldik, salam mələküm. Ələküm salam deyirsiniz, sizə deməli otur deməkdir qardaşım. Düzdür mü? Ələküm salam deyirsiniz. Ha, bir yani o deməkdir ki, razılığınızı alırıq. Tahir ya, dadır. Hali. Tahir müəllim, belə bir sual var. Əslində bunu siz cavab verərsiniz. Çünki biraz ciddi, biraz da məsuliyyətli adam oxşuyursunuz. Düz tapdım. Uşaq balaca olanda valideynlərini yatmağa qoymur, bəs böyüyəndə. Hə? Böyüyəndə insan qanını içir. Uşaq. Uşaq. Həqiqətən də balaca olanda sizi yatmağa qoymayıb, düzdür mü? Öyünə də qanınızı içir. İçir hələ də. İçəndə içir. Qoyub düşmür heç vaxt. Heç vaxt. Xeyirli toyların görəsiz. Adınız nədir? Də, bundan aldın. Yox, hələ şey yoxdur. O öz ailəsinin başçısıdır, siz də öz ailəsinin başçısınız. Xeyirli, xoşbaxt olasınız ailənizlə. Adınız nədir? Zabit. Zabit müəllim. Bəli. Uşaq balaca olanda yatmağa qoymur, bilirik. Hı. Bəs böyüyəndə? Böyüyəndə nə deyim? Çətindir? Həli, çox çətindir. Uşağı böyütmək çox çətindir. Yox, sual çətindir? Çox çətindir. Cavab yoxdur? Yox. Bəlkə fikirləşəsiniz biraz. Sən qanı içir bəyəm uşağı. Maşallah, sən uşağın sakit uşağı. Mənkin yerinə olsun, nə inəyərsən? Bütün adamın nervilərini, zadını pozur. İndiki uşaqlar... Yaxşı uşaqlar deyil. Yox. İndiki uşaqlar yaxşı uşaqlar. Eyvah, üçün iki gün. Aha. 50 dəfə deyirəm bir dənə sözlü ona. Başa düşmür. Yadından çıxardı, yaddaşıyor. Bu uçenikdir. Amma söhbət sizin o damın altında yaşayan öz övladlarınızdan gedir, doğmalardan gedir. O böyüyəndə zabit kişini nəyə qoymur? Yatmağa, yeməyə, yaşamağa. Yaşamağa qoymur. Ağıllı başlı yaşamağa. Axı ki, sizə kömək elədik. Çıxdınız bu cəncəlinin içindən. Sağ olun. Sağ olun.
Salam aleyküm. Necəsiz? Əlinizi veririz, zəhmət olmasa. Adınızı soruşum. Yaşınız adınızı. Bir dənə bir sual verəcəm sizə. Can kişi. Cahan kişi. Can kişi. Can kişi. Can kişi müəllim. Can kişi dayı. Siz mənim babam, belə deyək də, rəhmətli artıq rəhmətə gedib. Bax, belə bir sual verəcəm sizə. Gün görmüş, yaş yetirmiş, təcrübə görmüş insansız. Uşaq balaca olanda valideynlərini yatmağa qoymur. Bəs böyüyəndə nəyə qoymur? Elə böyüyəndə də qoymur. Onların fikri dərdi odur. Ancaq valideynin, evlatlarının fikri dərdini çəkir. Bax, biraz əvvəl dedilər ki, qanımızı içirlər. Mən deyənmərəm, kim deyəm, mən deyənmərəm. Bəs can kişinin nəyini? İmkan vermirlər. Heç mənə hər şey imkan vermirlər. Heç bir şey imkan vermirlər. Siz axı olan ilə işi dərdi odur. Bizim işimiz, dərdimiz evlat dərdi çəkməkdir. Fikrimiz odur. Bəs yaxşı. Biz onlara veririk deyirsiniz. Həyatımızı veririk, qurban veririk. Bəs onun qarşılığında nə alırıq? Qarşılığında biz nə almışıqsa onlar da onu alır. Siz nə almışsınız? Mən hər şey atamdan almışam. Bizi böyüdü, boya başa çatdırıb. Bəs siz atanıza nə vermişsiniz? Əlimizdən nə gəlib biz ona köməklik eləmişik. Nə məsələn? Nə? Nə iş buyurub onu əlimizdən gələni eləmişik. Siz balaca olanda valideynləri yatmağa qoymamısınız. Bəs böyüyəndə? Ağlayanda olub uşaq vaxtı. Hə. Böyüyəndə də elə bizim fikrimizə əskəridə olmuşuq. Və harasa getmişik fikrimizi çəkiblər, yatmıyorlar bizi gözləyir. Bunun bir dənə cavabı var can kişi dayı. Bəlkə verəsiz bunu. Nə? Bu böyüyəndə nəyəsə qoymurlar bunu. Nə deyir, mən onu bilmirəm. Bilmirsiniz? Yox. Onda izləyin, baxın arxada, belə necə deyərlər. Oturub, davama baxarsınız. İnşallah. Axırda biz deyəcəyik o söhbəti. İnşallah. Sağ olun. Bu da axırı. Düzdür, günəşin şüaları, o isti şüaları. Əsasən də, bax bu saatda o söhbət ki var ki, uşaq balaca olanda valideynlərini yatmağa qoymur. Böyüyəndə isə nəyə qoymur? Artıq gəldik çatdıq nəticəyə. Nəticədə cavab budur. Diqqətli olun. Yaxşı-yaxşı qulaq asın, yaşamağa qoymur. Buna bəziləri toxunmaq istədi, bəzilərinə də biz dəstək verdik ki, heç olmasa bunu öyrənə bilsinlər. Amma buna cavab verə bilməyənlər bilsinlər ki, uşaq həqiqətən də böyüyəndə valideyni yaşamağa qoymur. Yəni, bu məcazi bir formadır. Allah naxilə bir övlad qismət eləməsin heç bir ailəyə. Təbii ki, uşaq böyüdükcə qayğılar çoxalır, amma hər bir ailəyə xeyirli, necə deyərlər, yaxşı övlad, xeyirli övlad qismət olsun ki, o yaşayıb yaşamamaq söhbəti də olmasın. O ki, qaldı ağlamaqda yatmağa, bax, o da normal bir işdir. Niyə? Çünki biz valideyn olaraq məsuliyyət daşıyırıq. Yaşamağa gələndə isə Allah xeyirli günlər nəsib eləsin. Mən həmişə demişəm, axırımız xeyirli olsun. Amma xeyirli övlad elə bir şeydir ki, valideyni yaşamağa deyil, hətta yaşatmağa çalışır. Onun adı ilə, izi ilə və s. və ilaxır. Çox uzatmaq istəmirəm. Günəşin bu zərərli şüaları altında biz amma yenə də məqsədimizi, missiyamızı yerinə yetirdik. İnşallah gələn proqramda görüşərik, amma xeyirli formada özünüzdən müvahid olun.